Allahümme salli ala Muhammedin ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ve sallallahu ala seyyidina ve nebiyyina Muhammedin ve ala alihi tayyibin tahirin. Siyyema beqiyyetillahi fi aradin ve la'natullahi ala a'daihim ecmain. Minel ana ila likai yevmiddin. Bismillahirrahmanirrahim. Allahumma kun li veliyyikel hüccet ibnil Hasan salavatuka aleyhi ve ala abaih fi hadhihi sa'atin ve fi kulli sa'ah veliyyen ve hafizen ve qaiden ve nasira ve delilen ve ayna hatta tuskinahu ardaka tab'a ve tumatiyahu fiha tavila bi rahmetike ya erhamer rahimin. اللهم عجل لوليك الفرج والعافية والناصر. Allah'ın salavat ve selamı Hz. Muhammed ve onun pak mütehher ailesine olsun. Allah'ın salavat ve selamı zamanımızın imamı Hz. Bekiyetullah sahibül esri ve zaman ağaya olsun. Allah'ın salamı siz azizlerimizin üzerine olsun. Aziz ve mühterem Zehra TV'nin izleyicileri ve emektaşları, sizleri müqəddəs Kərbəla şəhərindən, müqəddəs bir ocaqdan Hazreti Əbülfədlül Abbas aleyhissalatu vesselamın ve Hazreti İmam Hüseyin aleyhissalatu vesselamın pak mütəhhər hərəmləri yerləşən müqəddəs məkandan salamlayıram. Allahu Teala sizlerin ibadetlerinizi, itaatlerinizi öz dərgahında ali dərəcədə qəbul eylesin. Allahu Teala sizleri bu ayda özünə layiqli bəndəçilik edən şəxslərdən qərar versin. Əvvələn sizlerin əvəzindən və özümün inşallah əvəzimizdən Hazreti Hüseyin Aleyhissalatu Vesselam və onun kardeşi Əbülfədlül Əbbas aleyhissalatü vesselamı ziyaret edək qürbətən illəllahi ta'ala. Bismillahirrahmanirrahim. Esselamu aleyke ya Eba Abdillah ve alel ervahi alleti hallet bifinaik. Aleyke minni salamullahi ebeden ma beqeytu ve beqiyel leylu ve nahar. Ve la cealahullahu ahirel ahdi minni li ziyaretikum. Esselamu alel Hüseyin ve ala Ali ibn el-Hüseyin ve ala evlad el-Hüseyin ve ala ashab el-Hüseyin. Esselamu aleyke ya Ebel Fadl el-Abbas. Esselamu aleyke ya Qamer ibn Haşim. Esselamu aleyke ya ibn Amir el-Mu'minin. Bəli aziz ve mühterem izleyicilerimiz, bildiğimiz kimi 19 Ramazan İslam aləmində ən əzəmətli və ən faciəvi bir hadisənin baş verdiyi günə təsadüf eləyir. O hadisə ki, bəşəriyyətin ən üstün şəxsi olan, bəşəriyyətin ən üstün şəxsi olan Həzrəti Əli ibn Əbi Talib əleyhissalatu vesselamın Məlun ibn Mülcəm tərəfindən Küfə məscidində Həzrəti Ali ibn Abi Talib aleyhissalatu vesselam namaz kılarken zərbətlənmişdir ve həmin zərbətlənən gün 19 Ramazan gününə təsadüf etmişdir. Allahı and verək öz izzeti ve celalına, Həzrətə zülm edən hər bir şəxsə, Həzrətin qatilində, Həzrətin qitalında, ölümündə şərik olan hər bir şəxsə əbədi lənətini göndərsin, əbədi lənət etsin və onları şiddətli əzabı ilə mükafatlandırsın inşallah Teala. Əvvələn zamanımızın imamı İmam Zaman ağaya böyük hüzünlə, böyük kədər hissi ilə baş sağlığı ərz edirik. Acərəkəllah, ya bəqiyyətəllah deyirik və sonra Əymi Ətara 124 min peyğəmbərə və müminlərə, şiələrə bu əzəmətli hadisə münasibəti ilə böyük hüzünlə baş sağlığı ərz eləyib, baş sağlığı diləyirik və Allah-u Mütəaldan
bu günün əzəmətinə xatir sizlərə çoxlu əcir və savab verməyini arzu edərək istəyirik inşallah Teala. Bu Hazreti Ali ibn Abi Talib əleyhissalatu vesselamın qatili ki İbn Mülcəm idi. Zahirdə İbn Mülcəm tək görsənsə də Hazretin qitalında, Hazretin şəhid olmaqlığında, ölümündə çoxlu şəxslər iştirak etmişdir. Çoxlu şəxslər bu işə hə demişdir. Bu işə öz töhfələrin vermişdilər və bu işə çoxlu şəxslər köməkliyi göstərmişdilər ki, Allahın and veririk öz izzət və cəlalına bunların hər birinə əbədi lənətini nazil etsin, əbədi lənətini göndərsin. İbn Mülcəm Allah ona və onu sevənlərə, onu istəyənlərə, ona tabi olan şəxslərə lənət etsin. İbn Mülcəm Süb namazında Hazreti Ali ibn Abi Talib aleyhissalatu vesselam Kufa məscidində süb namazında olarkən bir vəhşicəsinə insanlığa sığmayan bir forma ilə, insanlığa sığmayan bir hərəkətlə Hazreti Ali ibn Abi Talib aleyhissalatu vesselam namazda ola-ola Hazretin mübarək başına qılınc zərbəsi endirmişdir. Və həmin zərbənin nəticəsindən Həzrət bir iki gün, bir neçə gün yataqda yatmış və Həzrət şəhadətə qovuşmuşdur. Allahümü Teal Həzrəti Əli ibn Əbi Talib əleyhissalatu vəssalamın əzəmətini, Həzrət Əli ibn Əbi Talib əleyhissalatu vəssalamın necə bir Allahın bəndəçiliyində olan bir mükəmməl bir bəndə olduğunu bizlərə göstərir. Hətta axırıncı namazında, namazda ikən belə Həzrəti Əli ibn Əbi Talib əleyhissalatu vəssalamı zərbətləyib şəhid etdilər. İbn Mülcəm 19 Ramazanda fəqət Həzrəti Əli ibn Əbi Talib əleyhissalatu vəssalamı zərbətləməyə gəlməmişdi. Nəql olunur, tarixlər nəql eləyir. Alimlərimiz nəql edirlər ki, İbn Mülcəm bir neçə dəfə həmlə etmişdir Həzrət Əli ibn Əbi Talib əleyhissalatu vəssalamı şəhid etməkdən ötürü. Həzrəti Əlini şəhid etməkdən ötürü bir neçə dəfələrlə pusqular qurmuş, bir neçə dəfələrlə bu şeylərə yol atmışdır, addım atmışdır və Əli ibn Əbi Talib əleyhissalatu vəssalamı istəmişdir şəhid etsin. Alimlərimizdən, mötəbər alimlərimizdən olan Şeyx Tusinin bir nəql etdiyi bir hadisə ki vardı. Onu siz əzizlərimizin xidmətinə inşallah ki çatdırıram. Şeyx Tusi rəhməllahu əleyh buyurur ki, İbn Mülcəm deyir, Kufəyə Əli ibn Əbi Talib əleyhissalatu vəssalamı qətl eləmək üçün, öldürmək üçün gəlmişdi və onu tutdular. Onu deyir, tutdular və gətirdilər Əli ibn Əbi Talib əleyhissalatu vəssalamın yanına və dedilər ki, Ya Əli, innəhu yuridu qətlək, o səni öldürmək istəyir. Bu, İbn Mülcəm tutduğumuz əlimizdə olan şəxs səni öldürmək istəyir və Əli ibn Əbi Talib əleyhissalatu vəssalam ədalətin bariz nümunəsi olan ədalət deyəndə ilk insanın zehninə gələn bir bariz nümunə Həzrəti Əli ibn Əbi Talib əleyhissalatu vəssalam idi ki, ədalətlicəsinə bu cürnə bir kəlam buyurur ki, fəqalə Əli ibn Əbi Talib əleyhissalatu vəssalam buyurdu ki, La əqtuluhu qəblə ən yəqtuləni buyurdu ki, məni öldürməmişdən öncə mən onu öldürmərəm. Bu elə Həzrəti Əli ibn Əbi Talib əleyhissalatu vəssalamın şəninə aid idi, ədalətinə aid idi ki, bu söz deyilsin. Bu sözü Əli ibn Əbi Talib əleyhissalatu vəssalam buyurdu ki, bilirdi, elmi imaməti ilə bilirdi ki, bu şəxs Həzrəti Əliyinin, bu şəxs bilirdi ki, məni öldürəcək, bu şəxs bilirdi ki, mənim şəhadətimdə səbəbkar olacaq bir şəxsdir. Amma onunla belə Həzrəti Əli ibn Əbi Talib əleyhissalatu vəssalam buyurdu ki, məni öldürməmişdən öncə mən onu öldürmərəm.
Ve bu Hazreti Ali ibn Abi Talib aleyhissalatu vesselamın şehadeti barəsində, Hazreti Ali aleyhissalamın zərbətləndiyi gün barəsində qısaca bir məlumat idi. Bu mövzu barəsində çoxlu sözlər, çoxlu tarixlər yazılmışdır, çoxlu sözlər deyilmişdir ki, həmin sözləri bu bizə ayrılan vaxt çərçivəsində sığışdırıb siz əzizlərimizi xidmətinə çatdıra bilmərik mümkün deyil. Qısaca bir məlumatınız olsun deyə bu məlumatı siz əzizlərimizin xidmətinə çatdırdıq. Və Həzrəti Əli ibn Əbi Talib əleyhissalatu vesselam elə ki deyir, Əli ibn Əbi Talib əleyhissalatu vesselamın mübarək başına zərbə endirildi. Həmin deyir zərbə endiriləndə alimlərimiz nəql edirlər ki, həmin zərbədə zərbə endirilən müddətdə bütün 124 min peyğəmbərlər, mələklər hamısı cəm olub gəldilər, şahid oldular. Hamısı gəlib şahidlik etdilər Əli ibn Əbi Talib əleyhissalatu vesselamın başının zərbətlənməyliyinə və orada yas qurub ağladılar və deyir Cəbrail bu cür nə dedi ki, Cəbrail bu cür nə nida elədi ki, təhəddəmət vəllah Ərkan əl-huda, həqiqətən hidayətin rükunu olan bir rükun hədm olundu, aradan getdi. Hidayətin, dinin rükunu Əli ibn Əbi Talib əleyhissalatu vesselam idi ki, Cəbrail buyurur və bu aradan getdi. Zərbət vurulandan sonra deyir, bu cürnə Cəbrail nida edərək bu cürnə nida söylədi. Və bu zaman Əli ibn Əbi Talib əleyhissalatu vesselam bir cümlə deyir, bir söz deyir ki, həmin söz bütün sözlərin bərabərindədir, bütün sözlərdən üstündür və həmin söz necə Əli ibn Əbi Talib əleyhissalatu vesselamın hüquqlarının qəsb olunmaqlığını, Həzrət Əlinin necə məzlum olduğunu bir daha bizlərə çatdırır. Həzrət Əli ibn Əbi Talib əleyhissalatu vesselamın mübarək başına zərbət vurulandan sonra Əli ibn Əbi Talib əleyhissalam bu cür buyurdu ki, Fustu və Rabbil Kəbəti. Kəbənin Rəbbinə and olsun ki, artıq mən dincəldim. Görün, Əli ibn Əbi Talib əleyhissalatu vesselama nə qədər zülümlər olunmuşdu, nə qədər gözünün qabağında onun əhli əyalına, xanım Zəhra salamullah əleyhaya zülümlər olunmuşdu, onun hüquqları qəsb olunmuşdu və Həzrəti Əli ibn Əbi Talib əleyhissalatu vesselamın öz hüququ olan bir hüququ əlindən almışdılar, neçə dəfə zülümlər etmişdilər və bu zülümlərdən Həzrəti Əli ibn Əbi Talib əleyhissalatu vesselam zərbətdən sonra buyurur ki, mən Kəbənin Rəbbinə and olsun ki, artıq mən dincəldim. Allah müteal Əhl-i Beytin qatillərinə əbədi lənət etsin. Allah müteal bu əzəmətli günə xatir Əli ibn Əbi Talib əleyhissalatu vesselamın qiyamət günündə şəfaətin bizlərə nəsib eləsin və İmam Zaman ağanın zuhurun təcil eləsin. İmam Zaman ağa ilə bircə Əli ibn Əbi Talib əleyhissalatu vesselamın ölümündə, şəhadətində iştirak edən və şərik olan şəxslərin hər birindən İmam Zaman ağa ilə bahəm qisas almalığı, intiqam almalığı bizlərə inşallah nəsib eləsin. Mövzumuza inşallah ki qayadaq. Mövzumuz ki ziyarət gecəsi barəsindədir. Ziyarət gecəsi Həzrəti Hüseyn ibn Əlinin ziyarəti barəsindədir ki, mövzularımız Hüseyn ibn Əlinin ziyarətinin fəzilətləri, Hüseyn ibn Əlinin ziyarətlərinə kimlər gəlir, Hüseyn ibn Əlinin ziyarətinə gələn zəvvarların Allah yanında olan mükafatları nə dərəcədədir? Bu barədə mövzularımızı siz əzizlərimizin xidmətinə çatdırırıq. Və bu günlər də təsadüf etmişdir mübarək Qədir gecələrinə. Qədir gecələri, o Qədir gecəsi ki, min aydan üstündür. O Qədir gecəsi ki, həmin gecədə Qur'an nazil olmuşdur. Həmin o mübarək gecə ki, o gecədə Allahümü Teala bütün edilən duaları qəbul edir. Allahümü Teala nə dualar etsən Qədir gecəsində müstəcab olur, yəni qəbulluğa yetişir. Həmin Qədir gecəsinin bir neçə dənə əməlləri var.
Qədir gecəsinə məxsus olan əməllər, Qədir gecələrinin hər birində paylanmış, müştərək, şərik olan əməllər vardır. Və həmin əməllərin içində hər biri mükəmməldir və hər birinin öz özəlliyi vardır, öz gözəlliyi vardır. Həmin əməllərin içində ən mükəmməl əməllərdən biri isə Həzrəti Hüseyn ibn Əlinin əleyhi əfzalü salatu və salamın ziyarətidir ki, bu ziyarət Qədir gecəsinin əməllərinin içinə daxil olmuşdur. İnşallah ki, nəzər edək bu gecədə, Qədir gecələrində Həzrət Hüseyn əleyhissalatu vesselamın ziyarəti barəsində deyilmiş hədislərə inşallah ki, diqqət eləyək. İmam Sadiq əleyhissalatu vesselamdandır hədis. Hədis bu cünnədir ki, imam buyurur, İza kana leylətül qadr yunadi münadi minəs-səmai sabiəti min butnanil ərş. Deyir, elə ki, Qədir gecəsi olar. Qədir gecəsi olan zaman, deyir, göyün yedinci səmanın dərinliklərindən nida eləyən deyir, bu cür nə? Nida eləyər. İnnəllaha əzzə və cəl qəd qafərə limən əta qəbrəl Hüseyn əleyhissalatu və səlam. Allahümü təal, Allah əzzə və cəl artıq bağışladı o şəxsi ki, Hüseyn ibni Əlinin ziyarətinə gəldi. Qədir gecəsində deyir, bu cünnə nida olunar. Nida olunar. Hər kəs Hüseyn ibn Əlini ziyarət edərsə, nida olunar və nida olunan bu cünnə nida edən bu cünnə nida edər ki, Allahümü Təal Hüseynin ziyarətinə gələn şəxsi əff elədi, bağışladı. Və rivayətlər Həzrətin ziyarəti barəsində, Qədir gecələrində olunan ziyarəti barəsində çoxlu rivayətlərimiz vardır. Həmin rivayətlərdən bir neçəsini siz əzizlərimizin inşallah ki, xidmətinə ərz eləyib çatdıracaq. Və bu cünnədir. İmam Baqir əleyhissalatu vəssalamdan və İmam Sadiq əleyhissalatu vəssalamdandır hədis. İmam Sadiq əleyhissalatu vəssalamdandır hədis. İmam buyurur ki, İnnə mən kanə ində qabril Hüseyni leylətəl qadr yüsəllə indəhu rəqətin əvmatı yəssərə ləhu və səələlləhul cənnə və səazə bihim minən nar. Ətahullahu ma sələ və əadəhullahu mimma istəadə minhu. İmam Sadiq əleyhissalam buyurur ki, elə ki Qədir gecəsi ola, Qədir gecəsində hər kəs Hüseyn ibn Əlinin ziyarətində ola və iki rəkət və yaxud da ki, nə qədər gücü çatarsa, namaz qılarsa və namazı bitirdikdən sonra Allahümü Təaldan cənnət istəyərsə, cənnətə daxil olmalığı Allahdan dua eləyib istəyərsə və Cəhənnəm odundan amanda qalmaqlığı Allahdan istəyərsə, deyir Allahümü Təal onun hacətini qəbul eləyər, onun hacətini həmin gecədə qəbul eləyər, onun cənnətini verər və onu istədiyi o cəhənnəm odu ki vardır ondan amanda qalsın, həmin cəhənnəm odundan amanda qalmaqlıq arzusunu da Allahümü Təal duasını qəbul eləyər. Və İbn-i Qavləvəyh, ravilərdəndir ki, İmam Sadiq əleyhissalatu vəssalamdan bu cür nə hədis buyurur ki, İnnə mən zarə qəbrəl Hüseyn ibn Əli əleyhissalam fi şəhri Ramadan və matə fit təriq ləm yuhasəb və qeylə ləhu udxulul cənnə aminən. Buyurur ki, İmam Sadiq əleyhissalatu vəssalamdandır hədis. İmam buyurur ki, hər kəs Hüseyn ibn Əlini Ramazan ayında ziyarət edərsə və ziyarət əsnasında yolda ölərsə, yolda həmin ziyarət edən şəxs ölümü dadarsa, ölərsə, ləm yuhasib hesaba çəkilməz. Heç bir hesaba çəkilməz və qilə ləhu və ona bu cür nə deyilər ki, udxulul cənnətə aminən, sən əmin amanlıq içində cənnətə daxil ola bilərsən. Bu, Hüseyn ibn Əlinin Ramazan ayında və məxsusən Qədir gecəsində olunan ziyarətinin fəziləti idi. Və başqa günlərdə də Hüseyn ibn Əlinin ziyarətinin fəzilətləri bizlərə müjdə olaraq gəlib yetişmişdir mübarək hədis və rəvayətlərlə. Allaha and verək öz izzəti və cəlalına, biz Hüseyn ibn Əlini ziyarət etdiyimiz kimi Allahümü Təal bizlərə
bizlərə qiyamət günü Hüseyn İbni Əlinin bizi ziyarət etməliyini bizlərə nəsib eləsin inşallah təala. Və ziyarət etməkdə məhdudiyyət yoxdur. Hər kəs Hüseyn İbni Əlinin mübarək hərəm-i şərifindən uzaqda olsa da belə Hüseyn İbni Əlini ziyarət edə bilər və bu barədə biz mövzularımızı sizlərimizin xidmətinə çatdırmışıq ki, hər kəs uzaqda da olsa belə arasında Hüseyn İbni Əli ilə öz arasında uzaq bir məsafə olsa belə çıxsın bir hündür yerə və Hüseyn İbni Əlinin mübarək hərəmi yerləşən tərəfə üz tutsun və bu cürnə Hüseyn İbni Əliyə salam versin. Əssalamu aleykə ya Əba Əbdillah. Salam olsun sənə ey Əba Əbdillah. Əleyhi əfzalü salatı və salam. Və Allahümü Teal sizlərin bu gecələrdə etdiyiniz ibadətləri, itaətləri ali dərəcədə, çox üstün dərəcədə mükafatlandırsın və qəbul eylesin. Allahümü Teal sizləri dünyada Hüseyn İbni Əlinin və digər Əhl-i Beyt əleyhissalatu vesselamın ziyarətləri ilə qiyamət günü can verəndə, qəbr evində, qəbr əzabında və o ən çətin məqam olan qiyamət səhnəsində Əhl-i Beyt əleyhissalatu vesselamın şəfaətləri ilə sizləri məhşur eyləsin inşallah təala. Və bir hədis də siz əzizlərimizin xidmətinə çatdırım. Hədis oruç tutanlar barəsindədir ki, İmam Həzrəti Rəsulullah sallallahu aleyhi və aleyhi və səlləm bu cürnə buyurur ki, Lissaimi fərhətan, oruç tutan şəxs üçün iki fərəhlənmə vaxtı vardır. Fərhətun xeynə yuftır, elə ki iftar eləyər həmin fərəhlənən fərhə olan bir müddətin birincisi onun iftar etdiyi müddətdədir. Elə ki, iftar edər, iftar edən müddətdə saim oruç tutan çox böyük fərəh hissi keçirdər. Və fərhətun xeyna yəlqi Rabbə və elə ki, Rəbbinə qovuşar, Rəbbinə qovuşanda da özündə bir fərəhli hissi hiss eləyər. Bu, Həzrəti Rəsulullahın oruç tutanlara olan bir müjdəli hədisi idi ki, hər bir şəxs oruç tutar, onun üçün iki müjdə var. Biri orucun açan zaman, biri də Rəbbi ilə görüşdüyü zaman. Bəli, əzizlərim, Allahümü Teal ibadətlərinizi qəbul eləsin və mənə ayrılan vaxt, bizə ayrılan vaxt sona yetdi. İnşallah ki, gələn mövzularda sizə əzizlərimizin xidmətində olarıq. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu.